Əziz dostlar, əziz mənim şeirlərimi sevən insanlar, yaradıcılığıma dəyər verən insanlar, necə sizlər kimi başqa insanlar da var. Onlar mən şeirdən dayananda mənim şeirlərimi təhlil eləyirlər, mənim yaradıcılığıma qiymət verirlər. Sizlər kimi mən dəyərimi ucaldırlar, dəyərimi qaldırırlar. Bəli, mən həmişə şeir yazmıram, bəzən mənim şeirlərim haqqında yazırlar. Fəlsəfəsini, lirikasını araşdırırlar. Sizlərə təşəkkür edirəm. Bütün haqqımda yazanlar, düşünənlər, dəyər verənlər, biz hamımız birlikdə böyük bir dəyər yaradırıq xalqımızın, hamımızın gələcəyi üçün. Təşəkkürlər.